Noyabrın 7'si saat 00:00'dan noyabrın 23'ü saat 06:00'a qədər sərtləşdirilmiş xüsusi karantin rejimi dövründə 10 şəhər və rayonun inzibati ərazisində bir sıra sahələrdə fəaliyyətlər dayandırılır. Bu şəhər və rayonlarla yanaşı Lənkəranda da giriş-çıxışlara məhdudiyyətlər qoyulur. Polis əməkdaşları tərəfindən rayonun daxilində də xidmət davam etdirilir. Bildiyimiz kimi operativ qərargahın qərarı ilə bir sıra obyektlərin fəaliyyəti dayandırılıb ki, polis əməkdaşları bunlara nəzarəti həyata keçirməklə yanaşı, eyni zamanda izahat maarifləndirmə işlərini də görürlər. Lənkəranda bir sıra dövlət müəssisələri, idarə və təşkilatlar, kənd təsərrüfatı və yükdaşıma xidmətləri, ərzaq mağazaları və apteklər istisna olmaqla digər istiqamətlərdə fəaliyyət dayandırılıb. Gəlib yoxlayırlar, buraxırlar, bu bizim xeyrimizədir. Xəstəliyin artmasına qarşı çox yaxşı tədbir görüblər. Yeniliklərdən biri də ictimai nəqliyyatın fəaliyyətini noyabrın 23-ünə qədər 10 şəhər və rayonda tamamilə dayandırmasıdır. Vəsiqəsini soruşdular, hara qeydiyyatsan onu soruşdular, bəs salam. Razısınız? Bəli, bəli, razıyam, çox sağ olun, hər şey qaydasındadır. Əslində, təhlükəsizliklə bağlı mütləq lazımdır məsələlər. Hesab edəm ki, vətəndaşlar da bu məsələyə ciddi rəayət etməlidirlər. Ön cəbhəyə dəstək olmaq üçün arxa cəbhə, belə deyək, nə qədər təhlükəsizlik təmin olsa xəstəxanalar bilir, boş olar. Lənkəran şəhər rayon polis şöbəsinin əməkdaşları sosial məsafə və qapalı məkanlarda gigiyenik vasitələrdən istifadəyə riayət olunması ilə bağlı nəzarət tədbirlərini davam etdirir. Nilufər Səlimova, Rövşan Mövlan, Bakı TV, Lənkəran.